Salam hörmətli tamaşaçılar, efirdə TV Xəbər, studiyada Aydın Smaylovdur. Əvvəlcə anonslar. Rusiya sülh məramlılarının gözü qarşısında qeyri-qanuni erməni silahlıları mövqelərimizi atəşə tutdu. Bəs Azərbaycan-Ermənistan sərhəddində son vəziyyət necədir? Ermənistanın təxribatı nəticəsində şəhid olan hərbçimiz Orxan Novruzəlizadə ilə Axstafada vida mərasimi keçirilir. Baxmut istiqamətində Ukrayna ordusu təşəbbüsü ələ alır. Wagner qrupunun rəhbəri Yevgeni Prigojin, Wagnerçilərin ağır itkilər hesabına ələ keçirdikləri əraziləri itirdiklərini açıqladı. İndi isə daha ətraflı. Azərbaycan-Ermənistan şərti sərhədinin Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində nisbi sakitlik hökm sürüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Həmçinin o da bildirilib ki, ötən sutka ərzində Ermənistan Silahlı Qüvvələri tərəfindən digər istiqamətlərdə yerləşən mövqelərimiz ümumilikdə 17 dəfə atəşə tutulub. Belə ki, qarşı tərəf Tovuzqala rayonunun Güləli, Basarkeçər rayonunun Əzizli və Qarakilsə rayonunun Saybalı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Qoşa, Kəlbəcər rayonunun Yellicə və Laçın rayonunun Minkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini min atanlardan və müxtəlif çaplı atıcı silahlardan fasilələrlə 8 dəfə atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Tərtər, Xocalı, Şuşa və Laçın rayonları istiqamətlərində yerləşən mövqeləri də müxtəlif çaplı atıcı silahlardan fasilələrlə 9 dəfə atəşə tutulub. Ordumuzun şəxsi heyəti və texnikasında itki yoxdur. Bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, əməliyyat şəraiti nəzarət altındadır. Azərbaycan ordusunun ötən gün Ermənistanın təxribatı nəticəsində şəhid olan hərbçisi Orxan Novruzəlizadə ilə vida mərasimi keçirilir. Şəhidin cənazəsi Axstafa rayonunda yaşadığı evə gətirilib. Vida mərasimi başa çatdıqdan sonra o, şəhidlər xiyabanında torpağa tapşırılıb. Qeyd edək ki, 25 yaşlı Orxan Novruzəlizadə Axstafa rayonunun Vurğun qəsəbəsində anadan olub. 2 ilə yaxın Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmət edib. Azərbaycanla Ermənistan arasında çox vacib sülh sazişi məsələsi Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin bundan sonra da dərindən məşğul olacağı məsələdir. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibinin Mavni Vedant Patel deyib. İnanırıq ki, irəliyə doğru aydın bir yol var. Biz təbii ki, mayın əvvəlində bu iki ölkənin rəsmlərini qəbul etməkdən məmnun idik deyə o bildirib. Vedant Patel inandığını bildirib ki, bu danışıqlar səmərəli olub və Brüsseldə keçiriləcək danışıqların davamı üçün zəmindir. Dövlət Departamentinin rəsmisi Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Mariya Zaxarovanın danışıqlar barədə Amerika Dövlət Katibi Antony Blinkenin nikbinliyini şübhə altına alması ilə bağlı fikirlərinə isə ironiya ilə yanaşıb, o, Rusiyalı həmkarının bu düşüncələri barədə fikirləşməyə çox zaman ayırmadığını deyib. Fransa Ermənistandakı səfirliyinə hərbi ataşe təyin edib. Kaliber hərbi analitik saytının məlumatına görə, yeni ataşe Fransadan Ermənistana silah verilməsini kurasiya edəcək. Bununla da Fransa Ermənistanı gücləndirmək və onun Azərbaycanla hərbi balansını bərpa etməyə çalışır. Qeyd edək ki, bununla da Fransa regiona silah göndərən ilk Avropa dövləti olacaq. Bu isə köhnə qitədə formalaşmış ənənənin pozulması deməkdir. Məlumatda həmçinin o da qeyd olunur ki, bu məsələ Ermənistan Müdafiə Naziri Süreyn Papikyanın Parisə səfəri zamanı müzakirə edilib. Qərarın qəbul edilməsinə dəstəyi isə Fransa Prezidenti Emmanuel Macron verib. Fransanın NATO ölkəsi, Ermənistan isə Rusiyanın hərbi müttəfiqi olduğunu nəzərə alaraq bu məsələyə Şimali Atlantika bloku ölkələrinin münasibəti maraqlı olacaq. Qeyd edək ki, Ermənistan kütləvi informasiya vasitələrinin yaydığı məlumata əsasən Fransanın ardınca Hindistan da İrəvanla hərbi əməkdaşlığı inkişaf etdirmək məqsədi ilə hərbi attaşe təyin etməyi planlaşdırır.
Ermənistanda millətçi və revanşist dairələrin müharibə hədələrindən bezən əhali evlatlarını ordudan yayındırmaq üçün müxtəlif yollara əl atır. Ordudan yayınmaq istəyənlərin sayının çoxalması rüşvətin məbləğinin bir neçə dəfə artmasına səbəb olub. Ölkənin Antikorrupsiya İdarəsi mayın 11-də Ararat vilayətində hərbi komissarlığının əməkdaşlarını çağırışdan möhlət hüququ vermək üçün 11 min Amerika Birləşmiş Ştatları dollarını vətəndaşlardan rüşvət kimi alarkən yaxalayıb. Erməni mənbələrinin məlumatına görə Azərbaycanla 44 günlük müharibədən əvvəl Ermənistanda ordunun möhlət üçün rüşvətin məbləği cəmi 2000 Amerika Birləşmiş Ştatları dolları idi. 2020-ci ilin iyulundan Azərbaycanın Los Angeles-dəki baş konsulluğunun binasını mühasirəyə alan ermənilər Azərbaycan əleyhinə təxribat xarakterli şüarlar səsləndirərək aksiya keçiriblər. Bununla yanaşı onlar özünəməxsus tərzdə soydaşlarımıza qarşı zorakılığa da əl atmışdı. İnsidentdən dərhal sonra Azərbaycan Xarici İşlər Nazirliyi Los Angeles-dəki baş konsulluq vasitəsilə zorakılıq törədilmiş yerli ermənilərin məsuliyyətə cəlb olunması üçün prosesə başlayıb. İlk günlərdə məlum olub ki, yerli idarəçilik orqanları siyasi səbəblərdən yerli erməni diasporunun üzlərinə qarşı cinayət işinin başladılmasında maraqlı olmayıb. Bu prosesdə yerli siyasi dairələr vasitəsilə istintaq orqanlarına təzyiq göstərən erməni icmasının nümayəndələri də mühüm rol oynayıblar. Buna baxmayaraq, Azərbaycan Xarici İşlər Nazirliyinin səyləri nəticəsində nəhayət məhkəmənin yekun qərarları ilə İki etnik erməniyə qarşı cinayət işi başlanıb və onlara qarşı qərar çıxarılıb. Məhkəmə Avinyes Sukiyasyanı həmin məsələlərdə günahkar bilib. Xatırladaq ki, bundan öncə Erik Akopyan da Azərbaycanlıların döyülməsində təqsirli bilinib. Cənubi Azərbaycanla bağlı qalmaqal İsrailin hakim partiyası daxilində çaxnaşmaya səbəb olub. İsrailin Nəqliyyat Naziri Miri Regev, Kəşfiyyat Naziri Gila Gamliyelə qarşı bununla bağlı ittiham edici sübutlar toplamağa başlayıb. İki yüksək rütbəli məmur uzun müddətdir ki, hakim Likud partiyasının ən yüksək qadını statusu uğrunda mübarizə aparır. Həmçinin Regevə yaxın adamlar Gamliyelin Cənubi Azərbaycana beynəlxalq dəstək verməsi ilə bağlı İsrail Xarici İşlər Nazirliyinə ünvanladığı müraciəti geri götürmək üçün təzyiq göstərdiyi deputatları gizli sorğu-sual etdiyi bildirilib. Sözü gedən müraciət aprelin 24-də 32 deputat tərəfindən imzalanıb. Mayın 1-də isə Gamliyel İranın ərazi bütövlüyünü müdafiə edərək 25 parlament üzvünü imzalarını geri götürməyə məcbur edib. Türkiyə qanadlı raketin sınaq buraxılışını uğurla həyata keçirib. Çakır adlanan raket Akıncı pilotsuz uçuş aparatından buraxılıb. Bu barədə açıqlama verən Türkiyə Prezident Administrasiyası yanında Müdafiə Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmir bunun dünyada bir ilk olduğunu bildirib. Məmləkət Partiyasının sədri prezidentliyə namizəd Məhərrəm İnciyə qarşı təxribat seçki prosesinə müdaxilə cəhd edib. Bu barədə Türkiyə Ədliyyə Naziri Bəkir Bozdağ bildirib. O qeyd edib ki, məsələnin bütün hüquqi tərəfləri araşdırılacaq. Xatırladaq ki, ötən gün Türkiyədə prezidentliyə namizəd Məhərrəm İncə ilə bağlı saxta olduğu iddia edilən şəxsi görüntülər yayılıb. Məhərrəm İncə isə namizədliyini geri götürdüyünü açıqlayıb. Bütün bunun arxasında da kimlerin olduğu açık kaynaklardan da açıkça gözüküyor. Ama hedef de belirlediğimi söyledim. Pazar günü sandığı manipüle etmek. Pazar günü Türk milletinin iradesini fesada uğratarak Türkiye'nin seçimlerini ve seçim sonuçlarını etkilemektir. Bir yandan Kandil üzerinden, bir yandan FETÖ üzerinden, bir yandan bazı ülkeler üzerinden Türkiye'nin ve aziz milletimizin Şanlıurfalıların tercihlerine müdahale etmek istiyorlar. Çok net söylüyorum. Bunun tek hedefi pazar günkü seçimi etkilemektir. Rusiya qüvvələri artıq Baxmutu mühasirəyə almaq iqtidarında deyil. Belə bir qənaətə Müharibələrin Təhlili İnstitutunun analitikləri gəlib. Rusiyanın Wagner qrupunun rəhbərinin son audio müraciəti də bu ehtimalı təsdiqləyir. Rusiya Müdafiə Nazirliyi isə qeyd edilən uğursuzluqları qəbul etmir.
Ukrayna 3. Hücum Briqadası Baxmut uğrunda gedən döyüşlərdən video paylaşıb. Kadrlarda Ukrayna hərbiçilərinin Rusiyanın Baxmut ətrafındakı mövqələrinə hücuma keçdiyi görünür. Aylardır uğrunda ağır döyüşlərin getdiyi Baxmutda vəziyyət Ukrayna Silahlı Qüvvələrinin xeyrinə dəyişir. Müharibələrin Təhlili İnstitutunun analitikləri hesab edir ki, Rusiya qüvvələri artıq Baxmutu mühasirəyə almaq iqtidarında deyil. Təhlükə sovuşub. Artıq Rusiya Müdafiə Nazirliyi bunu qarşısına məqsəd qoymur, bölmələri tapşırığı yerinə yetirmək üçün şəhər ətrafında cinahları saxlaya bilmir. Bununla belə Wagner muzlularının Baxmuta hücumları davam etdirmə ehtimalı qalır. Lakin Wagner'in rəhbəri Yevgeni Prigojin Telegram kanalında paylaşdığı yeni audio müraciətində döyüş cinahlarının Baxmut yaxınlığında təzyiq altında olduğunu bildirib. Nəticədə Wagnerçilərin ağır itkilər hesabına ələ keçirdikləri ərazilər itirilib. Prigojin etiraf edib ki, cinahlarda vəziyyət proqnozlaşdırılandan ən pis ssenari üzrə inkişaf edir. O, müdafiə nazirinə bununla bağlı məktub da ünvanlayıb və nazir Sergey Şoygunu baş verənləri şəxsən gözləyir ilə görmək üçün Baxmuta dəvət edib. Öz növbəsində Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar da Ukrayna Silahlı Qüvvələrinin Baxmut istiqamətində 2 kilometr irəlilədiyini açıqlayıb. Rusiya Müdafiə Nazirliyi isə Ukrayna Silahlı Qüvvələrinin cəbhə xəttinin müxtəlif yerlərində irəliləyişləri barədə məlumatları təkzib edir. Son brifinqdə Rusiya qüvvələrinin iddia edilən uğursuzluqları qeyd edilməyib və qoşunların Baxmut istiqamətində hücumlarını davam etdirdiyi bildirilib. Polşa Senatı Ukraynanın NATO-ya qəbulu ilə bağlı qətnaməsini təsdiqləyib. Məlumatı əsasən senatorlar bu qərarı yekdilliklə qəbul ediblər. Qətnamədə bildirilir ki, Ukrayna ordusu sürətlə NATO texnikası ilə təchiz olunur. Həmçinin Ukraynanın NATO ölkələri ilə daha sıx siyasi və hərbi əməkdaşlıq yolu ilə real dəstəyə ehtiyacı olduğu da vurğulanıb. Pakistanın sabiq başnaziri İmran Xan azadlığa buraxılıb. Bu barədə Reuters agentliyi məlumat yayıb. Onun həbsi ilə bağlı başlayan etirazlar bayram yürüyüşü ilə əvəzlənib. İmran Xanın azadlığa buraxılması tərəfdarları tərəfindən coşqu ilə qarşılanıb. Onlar İmran Xan çox yaşa şüarları səsləndirərək Pişəvər küçələrində yürüyüş ediblər. Xatırladaq ki, İmran Xan bir neçə gün əvvəl korrupsiya ittihamı ilə həbs edilmişdi. Qəzza səmasında partlayışlar qeydə alınıb. Belə ki, İsrail ərazisinə atılan raketlərin havada zərərsizləşdirilməsi nəticəsində belə bir görüntülər ortaya çıxıb. Atılan yüzlərlə raket səbəbindən ölkənin bir çox ərazilərində həyəcan siqnalı verilib. Ölkə əhalisinin təxminən 10%-dən çoxu sığınacaqlara yerləşdirilib. Reuters-ın Həmasın media bürosuna istinadən yaydığı məlumata görə nəticədə 5 bina dağılıb, 80 nəfər xəsarət alıb. Türkiyənin Adana şəhərində zəncirvari qəza olub. Ona yaxın avtomobilin toqquşması nəticəsində 14 nəfər xəsarət alıb, onlardan 7-si ölüb. Məlumata görə, Ankara istiqamətində hərəkətdə olan tır qəfil alışıb. Yanğına müdaxilə zamanı isə zəncirvari qəza baş verib. Hadisədən sonra yol müvəqqəti bağlanıb. Elon Musk Twitter-in baş direktoru vəzifəsindən istefa verir. Belə ki, o son paylaşımında Twitter üçün yeni baş direktor işə götürdüyümü elan etməkdən çox həyəcanlıyam. Təxminən 6 həftə sonra işinə başlayacaq, deyə o paylaşım edib. Xatırladaq ki, ötən ilin dekabrında Elon Musk Twitter-in baş direktoru vəzifəsindən istefa verməsi ilə bağlı sorğu keçirəcəyini və nəticəni qəbul edəcəyini açıqlamışdı. Sorğunun nəticələrinə görə iştirakçıların 57,5%-i Musk'ın getməsinə, 42,5% isə vəzifədə qalmasına səs verib. İTV xəbərdən çatdıracağımız bunlardan ibarət idi. Mən sizlə sağlaşıram. Efrimiz isə İTV idmanla Elnur Əliyev davam etdirəcək. Salam Elnur. Hər vaxtınız xeyir olsun Aydın. Buyurun, sıra sizdə. Təşəkkürlər.